Bir günlük gözə görünməz olsaydınız nə edərdiniz? Eksimin yanına gedərdim. Sizi görməyəcək axı. Olsun da ən azından qoxusunu hiss eləyərdim. Bir günlük gözə görünməz olsaydınız nə edərdiniz? Bankaları oğurlayardım. Pullu olardım. Cavanlığımı yaşayardım. Nə bilim, Bir günlük gözə görünməz olsaydınız nə edərdiniz? Bir gün istədiyim qızın yanına gedərdim. Nə romantik. Axı sizi görməyəcək. Onsuz görməsi yaxşıdır. Niyə? İstəmir ona görə. Bir günlük gözə görünməz olsaydınız nə edərdiniz? Heç nə. Yaşayacaqdım. Şansınız var. Bəlkə nəsə gizli arzunuz var. Yox, heç. Yəni ki, gizli bir hansı arzum yox, belə bir şey yoxdur. Yəni necə yaşayacaqdım, elə də yaşardım. Bəlkə gedib yəni bütün günü bilmirəm. Nəsə eləyərdim. də. Yəni standart bir hansı rutin var, elə onu. Gözə görünməz olsaydınız nə edərdiniz? Mən ümumiyyətlə heç kəs görmür də. Kameralara falan da düşmürəm. Heç kim. Heç kim. Ümumiyyətlə. Heç kim, heç Tanrı kim. da görmür. Bir Allah gününüz falan da var. Görmür bizim. Allah görür. Allah görür. Allah görürsə onda necə yaşayıramsa elə də davam eləyərəm.